Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir. Xoş gördük. Bu günləri sizə 596-nın 515-in marşrutuna 300 metr məsafədə 3 otaqlı ev təqdim edirəm. Evimiz kreditlə satılıb, həyət hissəsidir, kürsülüdür. Sənəti bələdiyyə MMC-dir. Həyətdən bu artıq veçlər yığışdırılacaq. İsə daxil olur evin içərisinə. Bu koridor hissəsidir belə bir. Koridor hissəsində sağda mətbəx yerləşir. Belə bir mətbəx yerləşir. Pəncərəsi mətbəxin birbaşa həyətə baxır. Solda isə qonaq otağıdır, geniş bir qonaq otağıdır. Qonaq otağının pəncərəsi həyətinə baxır. Belə bir qonaq otağı var. Burada isə ikinci yataq otağı, normal geniş bir yataq otağıdır. Yenə qeyd edirəm, evimiz kreditlə satılır. Burada üçüncü otaqdır. Üçüncü otaqda demək olar ki, genişdir, normaldır. Nə böyükdür, nə kiçik, normal vəziyyətdədir. Normal kvadrat. Burada isə sanuzeldir. Belə bir sanuzeli var. Yenə qeyd edirəm, evimiz kreditlə satılır. İlkin ödəniş 28 min manat, aylığı 700 min manat, 700 manat. Biz. İlkin ödənişi 28-29 min, aylığı 700 manata satılır. Sağ olun, görüşənə kimi.